Salam dostlar, Cavanşirin YouTube kanalına bakırsınız. Bugün iki qonağımız var, Fəqani və Cavid. Onlar özlərinin Polşada iş təcrübəsindən danışacaqlar. Əvvəlcə sizi tanıyaq, daha sonra işinizdən, gücünüzdən danışaq. Fəqani, özün haqqında sizə məlumat. Fəqani Mahmetov, Gürcüstanlı Azəriyəm. Polşada işləməyə gəlmişəm, hardasa 3 ilə yaxındır buradayım. Özümün də 29 yaşım var. Sən harada çalışırsın? Mən Qoştin şəhərində. Qoştin şəhərində nə işlə məşğulsan? Burada toyuq fabrikasında işləyirəm. Bildiyim qədərilə bir çoxları toyuq fabrikasının çox çətin olduğunu bildirirlər. Hər an öz fikri var, ümumiyyətcə. Mənim fikrimcə, yəni ki, çətinliyi də var, asanlığı da var, insan özünə baxır. Yəni ki, biraz sərindir, elə soyuq demək olmaz, biraz sərin gedir da, elə bir ki, ətə görə onu eləməyə məcburdurlar ki, ət xarab olmasın, yəni ki. Başqa da ki, orada müəyyən işlər var, yəni ki. Bizim şəxsən, bizim işimiz pakofa eləməkdir. Yəni, mənə görə bizim, bəli, bizim iş normal işdir, belə deyim. Mənə görə normaldır, yəni ki, bir çətinlik yoxdur. Bəs sən 3 ildir buradasan, buna qədər daha harada çalışırsan? Heç arada, elə burada gəlmişəm, burada başlamışam. Və elə ilk işin bu olub, bu işdə də davam edirsən. Hər hansı bir imkan olubmu ki, daha yaxşı işdə çalışasan? Yoxsa sadəcə olaraq elə ürəyincə bu oldu və... Başqa imkanlar olubdur, başqa iş imkanları olubdur. Qurub da ki, mən bunu tərcih edəmişəm. Ona görə ki, mabu sərf edir. Yəni ki, o pis işlərin hər şeyini hesab-kitab eləyəndə bu iş daha çox sərf edir. Ona görə bu işdə qalmışam. İndi keçə digər yoldaşımıza Cavid, o da bildiyim qədərilə toyuq fabrikində çalışır, onun da fikrini öyrənmək maraqlı olardı. Cavid, sən də öz yoldaşından həm fikirsən, nəsə əlavələrin var bu işlə bağlı? Bəli, mən də öz dostumla öz bir fikirdəyəm. Dostum necə dedi, mən deyilə razıyam. Sən neçə ildir buradasan? Mən 2018 ilində gəldim, 3 aylığına işlədim, geri qayıtdım Gürcüstana, 2 il orada qaldım, sonra yenidən gəldim, indi 6 aydır buradayım. 6 aydır buradasan və sən də toyuq fabrikindəsən. Sənin işin necədir bu fabrikdə? Mənim fikrimcə də normal idi. Ola dostum biraz soyuqdur, amma dostum demişkən, lazımdır bu soyuq, olmalıdır ki, xarab olmasın. Amma əksəriyyət toyuq fabrikində işin çox çətin olduğunu, orada çox soyuq olduğunu, ümumiyyətlə də çox mənfi fikirlər səsləndirirlər. Haradasa, necə deyim, dözümsüzlükdən mi irəli gəlir, yoxsa qablaşdırma var, kəsmə var, yoxsa ondan asılıdır bu iş? Mənim fikrimcə deyilədir. Kimi hara qoyurlarsa da ola bilsin, dözə bilmir adam. Soyuğa dözə bilməyən var, işin çətinliyinə dözə bilməyən var. Biz razıyıq işimizdən. Yəni, xeyli müddəti çalışırsınızsa, deməli, bu işin haradasa müsbət tərəfi var. Yəni, deməli, fikirlər müxtəlifdir. Biz belə bir qənaət edəm. Bir də ki, soyuqluq barəsində doğrudur ki, yerlərdən də yer asılıdır. Məsələn, bizim olduğumuz yer pakofka eləyirik. Orada çox, belə deyim də, kondisioneri çox açmırlər. Bir də ki, bizim işimiz çox hərəkətli olduğu üçün ora çox soyuq hiss eləmirsən. Heç hiss eləmirsən. Hətta bəzən mən elə olur, üstündəkin çıxardası oluram. Sadəcə iş yeri verdiyi formayı geyinirəm. Yəni ki, belə bir şey. Amma istənilən aldı, təbii ki, iş yeri forma verir. Təbii ki, baş geyimi, deyilmi? Ki, soyuqdan qorunmaq üçün də yaxdır. Bəli, bəli, onu verir. Başqa da ki, özün üçün evdən götürə bilərsən. Nə istəyirsən, altından geyinmək. Cavid, sən də Gürcüstan Azərbaycanlısısan. Və bundan sonra planların nədir sənin? Məsələn, toyuq fabrikindən sonra başqa bir yerdə çalışmaq istəyirsən? Yoxsa hələ ki, fikrin elə bu fabrikdə çalışmaq? Əlbəttə istəyirəm. Hələ ki, buradayam. Mən də fikirləşirəm, axtarıram başqa işlər, ötəri deyim. Və planında daha böyük məqsədlər var. Yaxşı, əgər sir deyilsə, saatına neçə zlot verirlər netto? 12. Saatına 12 zlot. Və gün ərzində neçə saat çalışırsınız? 10 saat. 10 saat çalışırsınız. Şəmbə bazar evdəsiniz, yoxsa şəmbə gündəsiniz? Biz evdəyik, bəli. Obrislər, biz tonaja işləyirik. Sağda işləyənlər subotada 6-cı gündə işləyir. Tonaja deyəndə nəyi nəzərə tutursan? Yəni, qablaşdırdığınız qablara görə, siz ona görə əmək haqqı alırsınız. Nə qədər ət edirik, o qədər... Elə yaxşıdır, yoxsa saatla işləmək? Əlbəttə elə yaxşıdır.
Elə yaxşıdır. Belə deyim də, saat işləyəndə saatın 12 zlotdur, bu dəqiq olur aylığın. Amma tonaja işləyəndə ətin çox da olur. Çox olur, daha doğrusu. Prosta ki, sənin bacarığından da asılıdır. Nə qədər çox eləsən, məsələn, belə deyim də, açıq mən sizə. 12 zlota işləyir də, saat 12 zlotdur da. Amma ki, bizim saatımız haradasa da 20 zlota gəlir, 18 zlota belə bir şey çıxır ortaya. Haradasa motivasiya da var, mən düşünürəm. Müəyyən olaraq ki, da aylıqda sən deməli, mən bugün çox işləyəcəm və çox qazanacam deyə işləyir. Amma ət nə qədər gəldi, sən o qədər edirsən. Sən... Ha, ət... Ha, o artıq o səndən asılı deyil. Səndən asılı. Səndən asılı odur ki, tez bir saatda qutarıb evə daha tez gedir. Məsələn, Polşaya gəlmək istəyənlər var. İndi bəzi soydaşlarımız var ki, onlara da məsələ üçün toyuq fabriklərindən iş dəvətnaməsi gəlib, tərəddüd eləyə bilərlər və yaxud da ki, indi sizin həmin yerlərimizə, soydaşlarımıza nə kimi məsləhətləriniz ola bilər? Bir təcrübəli insan kimi. Gələ bilmək istəyən gəlsin. Çox gözəldir. Polşanlığı da gözəldir, insanları da sadədir. Burada işləməyə dəyir. İş olaraq məsləhət görərəm Polşuyu. Ondan başqa da ki, bəyək söhbət yeri gəlmişsən, gücə fabrikası söhbəyi, bəli var, yalan söhbət duyur. Amma ki, bəzi insan dayanır, bəzi insan dayanmır. Yəni ki, orada, belə deyim də, plus 8 dərəcə, təxminən plus 8 dərəcə olur. Elə də söhbəyi olmuyor. 8 yox, yaxşı. Normaldır, ona görə deyirəm. Başqa da ki, yəni, əgər başqa iş planları, başqa işlər varsa da, daha yaxşı olar ki, gücədən qalaq, əvvəl ona geçsinlər. Bəzi insanlar var, soruşanda aylığı düz demir. Bəzi insanlar var, yaşam tərzini düz anlatmır. Yəni ki, burada odur ki, ən gözəl cəhəti odur ki, yəni ki, iş olaraq sıxıntın olmur, qazanc olaraq sıxıntın olmur. İş amma hər ki, yerdə aylığın, var. Aylığın düz qaydası var da, nə qədər aylıq netto dediyin kimi bayaq da nettosu var. Yəni ki, saatla işləyəndə bəlli olur aylığın nə qədərdir. Deyək ki, 10 saat işləyirsən gündə, ayda təxminən 22 gün eləyir. Həftənin 2 subotasını işləyirsən, 2 subotasını işləmirsən. Burada elədir. O da ki, hesablayanda haradasa 2500-2600 zlot edir. Yəni, indi bəzən, bəzi insanlar təmiz var. Təmiz əlinə 2500-2600. Ondan onun içində də kirən var, kirayədə qalırsan da. Kirən var, başqa da ki, öz rasxodundur, yeməyindir, içməyindir, xərclərindir. Yəni ki, o qədər güclü aylıq yoxdur burada. Onu izləyicilərimiz bilsin əvvəlcə. Güclü aylıq yoxdur. Güclü aylıq sadəcə tonaja işləsən var, bir də ki, başqa bəzi işlər var, orada var. Yəni, çox iş ortalama olaraq 2500 slot aylıqdır. O da haradasa dollara çevirsən, haradasa 650 dollar, 700 maksimum. Belə bir aylıq var, kirli çox amma. Çox deyil. Kirli. Yəni, daha Çində kirəsi var, öz rasxotum var, daha əgər maşından da gedirsənsə, beyzin rasxotumdur. Bunlar da Çində olmaqla. İş yeri sizi pulsuz kirə ilə təmin edir, yoxsa siz ödəniş edirsiniz? Yox, bizi kirəmizi çıxır, aylığımızı verəndə oradan təmin çıxır. Kirənizi çıxır və təxminən əlinizə nə qədər qalır, məsələn, ay ərzində? 2500-2600, yoxsa bizim daha az? Bizdə dəyişir. Sizdə dəyişir. Nə haradasa bir təmiz etsə olmasa bir 300 lok qalır, deyil mi? 300 lok qalır, kirəni çıxırıq və... Yəni, gəlmişin kirəyə nə qədər pul verirsiniz? Kirəyə bizim haradasa... Adam başına verirsiniz. Boşa pulundan, bəli, adam başı adam. Orada 380-400 lok. Hə, təxminən ilə, əksəriyyət ilə təxminən ilə ödüyür. Yemək içməkdəki şey vermir, özün həll edirsən. İşlədəki özündən götürürsən. Çox az nadir var ki, iş yerində günorta yeməyini verir, ya sabah yeməyini belə. 3 ildir buradasın, eyni fabrikdə çalışırsan və bu müddət ərzində eyni fabrikdə çalışdığına görə hansı bir sənə güzəşlər və yaxud da ki, maaş artımı nəzərdə tutulurmu, yoxsa bu ancaq standart ilə 3 il əvvəl necə idi, yoxsa o maaşla gedirsən, yoxsa necə? Və yaxud da vəzifədə mi, yoxsa? Standart, ancaq vəzifə dəyişə bilər, o da çox nadir gördük elə bir şey. Normal, neçə il işləyirsən işdə eyni. Gəldiyində necə alırsansa, bəli. Balyak olsaydan o başqa cür olanda da eynidir, hər şey eynidir. Sadəcə vəzifəni dəyişsələr, o da vəzifə də ki, burada usta başı qoymaq imkanları yoxdur sənin. Briqadir köməkçi də mümkündür. Yox, elə bir şey yoxdur, yalan söhbətdir. Yəni, 1/100-i ola bilər, elə bir şey. Sənin yer gəlmişən kartapabutan var, deyil mi? Bəli, mənim kartapabutan var. Bu proses necə baş verdi? Yəni, bu kartapabutanla da tez-tez maraqlanılır və sənin də təbii ki, bir 3 il
bir il işləyəndən sonra karta papitaya müraciət elədim? Mən gəldiyindən 2 ay ardısa 20 gün belə. 3 ayın tamam olmadan verməlisəm. 3 ayını keçdi, yanır. 3 ayım tamam olmadan, haradasa xırarı idi 3 ayımın, karta başvurdum. Həll elədilər, sağ olsunlar. O da ki, haradasa peçatı üçün 3 ay keçəndən sonra vurdular peçatı. Düzdür, amma karta papıda mənə gələnə kimi haradasa 1 il yarım çəkdi. 1 il, 2-3 ay çəkdi belə. Ondan başqa da ki, əgər maraqlananlar varsa da, xərc olaraq da, məsələn, düzəldənlər var. Düzəldənlər var, ortalama haradasa da 1000 zlota başa gəlməyə. Mən Polşa xalqının milləti üçün bir balaca əlavə eləmək istəyirəm. Çox, mənə görə çox səbirli bir millətdir. Mən elə fikirləşirəm. Məsələn, bir misal çəkim, bir mağazindəyik, poçeret var, növbə var. Növbədə kassada oturan bir insan harasa getdi, bir iki dəqiqə qalana. Onlar heç etiraz etmir. Amma bu bizdə belə deyil. Bizdə etiraz eləmir. Da, sırazı etiraz olacaq. Hara getdi bu adam? Niyə yoxdur? Burada mən tələsirəm. Bunlar belə deyil. Neçə dəfələrlə görmüşəm mən. Heç belə bir etiraz olmur. Buna görə bu çox maraqlıdır. Başqa da ki, onun kimi yolda da, maşınla da gedirsən yolda. Probka olur bildiyimiz kimi da, hər yerdə olur. Üçün burada da olur bəzən. Amma burada probkada siqnal səsi, belə qışqırmaq səsi, belə şeylər burada yoxdur deməkdir. Yəni, tıxaclarda əsəb keçirmiş. Səbir o barədə qardaşın dediyi kimi, səbirlidirlər, nəyə görə? Onu da deyim sizə, nəyə görə? Ona görə ki, burada hər kəsin işi, gücü, yaşayışı normal yerində deyə, borcu, xarcı, problemi çox-çox az olduğuna görə insanlar səbirlidir. Bütün millətlər belə səbirli olsun. Bütün millətlər təvzi edirəm belə səbirli olmağı. Və təbii ki, yaşayışımız yaxşı olandan sonra səbrimiz də olacaq. Təşəkkür edirəm müsahibə verdiyinizə görə, öz təcrübənizi bölüşdünüz. Əminəm ki, bir çoxları üçün də maraqlı olacaq. Cavid və Xəqani, Figu deyirlər. Figu deyirlər. Qısa şəkildə. Təşəkkür edirəm. Burada azərbaycanlılar çoxdan çox da həmişə mən qeyd edirəm. Gürcüstan azərbaycanlıları daha çox gözədər. Çünki Gürcüstan vətəndaşının bura gəlməyi asandır, viza tələb olunmur. Amma Azərbaycan vətəndaşının bura gəlməyi biraz uzun proses çəkir. Təcrübələrini bölüşdülər. 6 aydır burada da dostumuz. Bu dostumuz artıq 3 ildir. İzlədiyiniz üçün təşəkkür edirəm.